Avropa institutları istiqamətində bəyanat verənlər ölkələrini itirə bilərlər. Avropa parlamentini və Aşpanı regiona cəlb etmək istəyənlər 10 dəfə düşünməli və Ukrayna, Yugoslaviya və digər ölkələrin timsalında bunun necə bitəcəyini ölçüb biçməlidirlər. ITV-nin Moskva müxbiri xəbər verir ki, bu fikirləri Rusiya Dövlət Dumasının sədri Vyacheslav Volodin, Azərbaycan Milli Məclisinin sədri Sahibə Qafarova ilə görüşündə bildirib. Qarabağda vəziyyətin nizamlanmasına toxunan Dumanın sədri Avropa strukturlarını, xüsusən də Avropa parlamenti və Aşpanı regiondakı vəziyyətin həllinə cəlb etmək cəhdlərinə qarşı xəbərdarlıq edib, onların Ukraynadakı fəaliyyətinin nəyə gətirib çıxardığını xatırladıb. Vyacheslav Volodin vurğulayıb ki, münaqişənin həlli Azərbaycan, Ermənistan və Rusiya liderlərinin imzaladığı sazişə əsaslanmalıdır. Volodin Avropa institutları istiqamətində bəyanatlar verənlərin sadəcə olaraq ölkələrini itirə biləcəkləri barədə xəbərdarlıq edib. Avropa parlamentinə müraciət etməzdən və bu qurumu bəzi məsələlərin həllinə cəlb etməzdən əvvəl cavab verməliyik. Ümumiyyətlə, Avropa parlamentinin, Avropa Şurası Parlament Assambleyasının iştirakı ilə hansısa kəskin məsələ və ya münaqişəli vəziyyət həll olunubmu? Belə bir nümunə yoxdur. Sülh istəyən, vəziyyəti həll etmək istəyən hər kəs, nəinki bu kvazi parlamentlərdən, istər Avropa Şurası Parlament Assambleyasından, istəsə də Avropa Parlamentindən uzaq durmalıdır. Həm də aydın başa düşülməlidir ki, onların iştirakı vəziyyəti gərginləşdirəcək, getdikcə daha çox problemlər yaradacaq. Abastrit situasiya, uxudşat, sazdast tü novi problemi.